Herkese Allah'ın salamı ve rəhməti olsun. Bugün biz sizlerle birlikte belə bir emoji açarlıq toxuyacağıq. Toxumağa keçməzdən qabaq sizdən xahişim, əgər hələ də kanalıma abunə olmamısınızsa, abunə olub bildirim tuşunu açaraq bir ədəd də yorum hissəsindən yorum yazsaz çox sevinərəm. Toxumaq üçün bizə belə bir sarı rəngdə ip lazım olacaq. Sonra üst çizgiləri üçün bu cür bir ədəd qırmızı, bir ədəd qara və bir ədəd ağ rəng ipə ehtiyacımız olacaq. Belə bir açarlıq halqasına ehtiyacımız olacaq. Bir ədəd dikiş iğnəsinə ehtiyacımız olacaq. Bir ədəd qayçıya ehtiyacımız olacaq. Və bir ədəd 2 mm milçəyə ehtiyacımız olacaq. Bir də mən bu cür sindipon istifadə edəcəm. Sizdə əgər varsa muncuq sindipon da deyirlər, ondan da istifadə edə bilərsiniz. İndi isə başlayaq toxumağa. Toxumağa başlayarkən sehirli halqa üzərində toxuyuruq. Mən sehirli halqa ataraq başlayıram və hər sehirli halqanın içərisindən 6 ədəd sıxı iğnə toxuyuram. 1 2 3 4 5 6 6 ədəd ilməmizi atdıq və bu ən başdakı ilmənin içindən göstərsə, ən birinci ilmənin içindən bataraq sürüşdürmə edib bağlayacağıq. Bu şəkildə bataraq sürüşdürmə edib bağlayırıq. Və buradakı ipi çəkə bildiyimiz qədər çəkib ortanı sıxlaşdırırıq. Birinci sıramız bitdi. İkinci sıraya keçərkən bir ədəd zincir çəkib işarətləyici taxırıq. Bu şəkildə işarətləyicimizi taxıb hər ilmə başına 2 dəfə bataraq toxuyacağıq. Bu sırada 6 ədəd olan ilməmizi 12 ədədə qədər qaldıracağıq. İlk ilməni sürüşdürmə edib bağladığım hissədən, bunu belə edim biraz, sürüşdürmə edib bağladığım hissədən batıram və həmin hissədən çəkirəm. 1 və eyni yerdən yenə ikinci ilməni batıram. 2. Sonra yanındakı ilmədən 1 və eyni yerdən 2. İkinci ilməni də batdıq. Bu şəkildə hər ilmə başına 2 dəfə batıb toxuyaraq 6 ilməni 12 ilməyə qaldırırıq və toxuyub gəlirik. 12 ilməmizi toxuduq, sıra sonuna çatdıq. İndi isə bu işarətləyici taxdığımız hissədən ip çəkərək sürüşdürmə edib bağlayırıq. Və işarətləyicimizi buradan çıxardırıq. Bir zincir çəkib üçüncü sıraya çıxırıq və işarətləyicimizi həmin hissəyə taxırıq. Bu sırada bir tək bir artırma edərək 12 ilməmizi 18 ilməyə qədər qaldıracağıq. İndi göstərirəm. İlk damadan zincir çəkib çıxdığımız damadan batıb bir ilmə toxuyuram və yanındakı ilmə başından batıb 1 və eyni yerdən ikinci ilməni çəkirəm. Bir tək, bir cüt şəklində toxuyuruq. Və bu şəkildə bir tək, bir cüt toxuyaraq sıra sonuna qədər toxuyub gəlirik. Sıra sonuna qədər toxuduq, gəldik. 18 ilməmiz oldu bu sırada və işarətləyici taxdığımız hissədən bataraq sürüşdürmə edib sıranı bağlayırıq və bir zincir çəkib üstə çıxırıq.
Biz indi 4-cü sıradayıq. 4-cü sırada 2 tək, 1 cüt şəklində toxuyacağıq. 2 ilmə tək batacağıq, 1 ilmə cüt batacağıq. 1, 2, 2 ilmə tək batdıq. 3-cü damada cüt batacağıq. 1, 2. Bu şəkildə 6 dəfə artırma edib sıra sonuna qədər toxuyub gəlirik. Sıra sonuna qədər toxuduq, gəldik və birləşdirmə etdik. Bu sırada 24 ilməmiz oldu və indi 5-ci sıraya keçirik. 5-ci sırada 3 tək, 1 artırma şəklində toxuyacağıq və 30 ilməmiz olacaq. 1, 2, 3 tək və 1 artırma. Bu şəkildə bir dəfə artırma etdik, 5 dəfə də artırma edərək tam 6 dəfə artırma etmiş olacağıq. Sıra sonuna qədər toxuyub gəlirik. 5-ci sıranın da sonuna gəldik və yenə sıra sonunda sürüşdürmə edərək bağlayıb 6-cı sıraya keçirik və bu bizim 6-cı sırada son artırma sıramız olacaq. Bu sırada biz 4 tək, 1 artırma şəklində toxuyacağıq və 36 ilməyə çıxmış olacağıq. 1, 2, 3, 4, 4 tək toxuduq. İndi cüt toxuyacağıq. 1, 2. Eyni damadan batdım. Bu şəkildə 5 dəfə də artırma edib sıra sonuna qədər toxuyub gəlirik. 6-cı sıranın sonuna da gəldik və işarətləyici taxdığımız yerdən sürüşdürmə edərək ilməni bağlayırıq və 7-ci sıraya keçirik. Bu bizim son artırma sıramız idi. İndi biz bundan sonra tam 6 sıra heç bir eksiltmə, artırma etmədən 36 ilməni düz bir şəkildə toxuyacağıq. 7-ci, 8-ci, 9-cu, 10-cu, 11-ci və 12-ci sıraları düz bir şəkildə heç bir artırma, eksiltmə etmədən toxuyub gəlirik. On ikinci sıranı da bitirdik. Bir zincir çəkib yuxarı çıxdıq. 13-cü sıradayıq və ilk ilməni toxuduq. 13-cü sırada indi 4 tək, 1 eksiltmə şəklində toxuyacağıq. 13-cü sıradan artıq eksiltmələrimiz başlayır. 1 ilməni toxumuşuq. 2, 2, 3, 4 tək, bir eksiltmə edəcək. Eksiltməni isə necə edirik? Bir ilməni çəkirik, bağlamadan yanındakı ilmə başından batıb bir ilmə daha çəkirik və üçünü birlikdə bağlayırıq. Eksiltmələrimizi bu şəkildə edirik və 4 tək bir eksiltmə edə sıra sonuna qədər 6 dəfə eksiltmə edib gəlirik. 4 tək bir eksiltmə edə 36 ədəd olan ilmə sayımızı 30'a endirdik və sıra sonuna qədər toxuduq. İndi 14-cü sıraya keçməzdən qabaq biz qələmlə emojimizin üz cizgilərini çəkib hazırlayacağıq. Bu şəkildə qatlayıb tutaraq 1, 2, 3, 4, 5-ci sıradan sonra
Qələmlə üst çizgilərinin işarəsini qoyuruq. Bu şəkildə. Ki, toxuyarkən rahat olsun. 1, 2 ilmə artırıb iki ilmə də aşağıdan bu şəkildə bu şəkildə çəkdik. İndi bunları tikəcəyik. Qara ipimizi iynəmizdən keçirtdik və başlayırıq tikməyə. Əvvəlcə iynəni arxa tərəfdən bu şəkildə irəli doğru keçirdib daha sonra buradan arxaya keçirdirik. Tam sıxmadan, ipi tam çəkmədən bu şəkildə qoyub arxadan təkrar ipi irəli keçirdirik. Bu şəkildə düzəldərək ipi tekrar arkaya götürdük. Bu şekilde. Bir gözümüz artık hazırdır. İkinci gözü hazırlayarken iğnemizi arkadan öne doğru geçirdirek. Bu şekilde. Ve belə keçirdərək bu formada bu şekilde üst çizgilerini de hazırladık emojimizin. İndi toxumağa devam edirik. 13-cü sıranı bitirmişdik. İndi 14-cü sıraya keçirik və hal-hazırda bizim 30 ilməyimiz var. 30 ilməmiz var və biz bu dəfə 3 ör 1 eksiltmə edəcəyik. 3 örüb 1 eksildəcəyik və bu şəkildə 30 ilməmizi 24 ilməyə qədər endirəcəyik. 1 2 2 3 ördük ve bir tane eksiltme edirik. Bu şekilde sıra sonuna kadar toxuyub gəlirik.
3 hör-1 əksilt şəklində toxuduq. Sıranın sonuna gəldik və indi sıra sonunda ilməni birləşdiririk sürüşdürməklə. Beləcə 14-cü sıramız bitmiş oldu və bir zincir çəkərək üst sıraya çıxırıq və bu sırada 2 ör 1 əksilt olaraq toxuyacağıq və 24 dənə olan ilməmiz bu dəfə 18 ilməyə düşəcək. 1 2 ördük, bir dənə əksiltmə edirik. Bu şəkildə. 2 ör 1 əksilt şəklində yenə sıra sonuna qədər toxuyub gəlirik. Sıra sonuna qədər toxuduq. 24 ilməmiz qaldı, 18 ilməmiz qaldı və indi burada içinə sindipon dolduracağıq. Açarlığın bərk olması üçün mən bərk olsun istəyirəm. Bacardığımız qədər çoxlu şəkildə sindiponu doldururuq ki, bərk olsun. Sıx bir şəkildə doldururuq. Bu şəkildə kənarlarına itələyə-itələyə. Doldurduk. İndi bu sırada bir ör, bir əksilt şəklində toxuyacağıq. Və 18 dənə olan ilmə sayını 12'ye qədər endirəcəyik. Bir ördük, bir əksiltmə edirik. Bir tek örürük. Bir dənə əksiltmə edirik. Bu şəkildə sıra sonuna qədər toxuyub gəlirik. Bir ör, bir əksilt edərək sıra sonuna qədər gəldik. İndi bu sırada ancaq əksiltmə edə-edə toxuyacağıq. Və 12 ədəd olan ilmə sayını 6'ya düşürdəcək. 1 2 3 4 5 6 və bir sıra yenə ancaq əksiltmə edərək bu hissəni bağlayırıq. Bu şəkildə tamamilə bağladıq. İndi isə ipimizi kəsirik. Və bu şəkildə sıxıb bağlayırıq. İndi bu qalan ipi iynəmizdən saplayaraq iynəmizdən keçirdəcəyik. İynəmizi sapladıq. İndi buradan bir neçə hissədən bərkidərək burada yaranmış dəlikləri bağlayırıq.
En sonunda iğnemizi ortadan batırarak getirip bu yan taraftan orta hisseden çıkardırık. Daha sonra bunu bu şekilde açarlığın başına dikirik. Ve tiktikten sonra iğneni tekrar batırıp her hansı bir yerden çıkardırık. Ve ipi biraz möhkəm dartarak buradan kesirik. Ki ip içinde ve hazırdır. Çok qəşəng oldu. Siz de istediğiniz emojiye uygun toxuyub hazırlayabilirsiniz.